yoxsulun, məzlumun yeyib malını, gələnə, gedənə hürbəyə nə var? Günəş ol, isindir bu kainatı, kölgəlikdə ömür sürməyə nə var? Gəlsə də evinə bu ətək ətək, qoy olsun sinəndə geniş bir ürək, cəmilin, obanın qeyrətini çək, məzlumlar qəlbini qırmağa nə var? Yazda zirvələrdən axdıqca sellər, baxıb fərəhlənər onda könüllər, bir dağ ol ki sənə söykənsin illər, məzlum tək boynunu vurmağa nə var? Əl vahid, meydanda çox dayanmalal, duyaq hikmətini olsa əhli hal, yetimin başına sığal çək sığal, varlının yanında durmağa nə var? Varlının yanında durmağa nə var?